İtkin düşen daha bir əskərimizin meyidi tapılıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə sosial şəbəkədə məlumat paylaşılıb. Bildirilib ki, Vətən müharibəsinin iştirakçısı 1997-ci il təvəllüdlü Məmmədli Cavidan Valih oğlunun şəhid xəbəri gəlib. Qeyd edək ki, ailəsi oktyabrın 1-dən Cavidandan xəbər ala bilməyib. O, bugün İmişli rayonunda torpağa tapşırılacaq. Allah rəhmət eləsin. Keçmiş Dağlıq Qarabağı nəzarətimizdə olmayan hissəsində fəaliyyət göstərən separatçı erməni rejiminin törtöküntüləri varlığını sübut etmək üçün bəzi işlər görməyə başlayıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, Xankəndindəki erməni nəşirlərin yaydığı məlumata görə bu günlərdə Xocalı rayonunun Ofsepovan adlandırılmış Daşbulaq kəndində son müharibədə köçkün düşmüş ermənilər üçün tez tikilən taxta evlər qurulmağa başlanılıb. Bu haqda Azərbaycan ərazisində qanunsuz fəaliyyət göstərən Şen Artsaq şirkətinin direktor müavini Mıqir Derzyan məlumat verib. Moderator Nöqtaz xəbər verir ki, əsasən taxta konstruksiyalarla qurulan belə bir evi 5 nəfərlik komanda bir ay ərzində tam istifadəyə verə bilər. Evin kvadrat metri 200-300 dollara başa gəlir. Tikiliyə 70 illik zəmanət verilir. Erməni kütləvi informasiya vasitələri Azərbaycan ordusu tərəfindən 10 noyabrda əsir götürülmüş Livan və Ermənistan vətəndaşı olan Maral Nacaryan haqqında məlumat yayıb. Milli Nöqtaz xəbər verir ki, fevralın 12-sində Beynəlxalq Qırmızı Xaç Komitəsinin işçiləri Azərbaycan əsirliyində olan Livan ermənisi Maral Nacaryanı ziyaret ediblər. Livan Qırmızı Xaç Təşkilatı Maralın ailəsinə sağlamlıq vəziyyətlərinin yaxşı olduğunu deyib. Bu barədə Maralın bacısı Ani Nacaryan News.com-a danışıb. Ani Nacaryan qeyd edib ki, Maralın əsirlikdən azad edildiyi barədə sosial şəbəkələrdə yayılan məlumatlar həqiqətə uyğun deyil. Keçmiş deputat Rəfail Cəbrayılovun ölkədən çıxışına məhdudiyyət qoyulur. Yeni Sabah Nöqtaz xəbər verir ki, bununla bağlı fevralın 17-sində Abşeron rayon məhkəməsində proses keçiriləcək. Məhkəmənin keçmiş deputatın əleyhinə qərar verəcəyi şübhəsizdir. Çünki bundan əvvəl Rəfail Cəbrayılov icra tələbini yerinə yetirmədiyinə görə 1000 manat cərimə olunub. Keçmiş deputat bu cəriməni də ödəməyib. Xatırladaq ki, Rəfail Cəbrayılov ayrı-ayrı vətəndaşlardan külli miqdarda borc pulu alıb, sonra da müxtəlif bəhanələrlə borcunu qaytarmayıb. Borclular məhkəməyə müraciət edib, məhkəmə onların şikayətini təmin edib və iş icraata yönəldilib. Lakin Cəbrayılov icra tələbini yerinə yetirməyib, keçmiş deputata bir neçə dəfə xəbərdarlıq edilsə də o buna məhəl qoymayıb. Nəticədə Rəfail Cəbrayılova qarşı konkret hüquqi addımlar atılmağa başlanılıb. Borclular eyni zamanda Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə müraciət edib. Bildirilib ki, keçmiş deputatın barəsində cinayət işi başlanılıb. Rəfail Cəbrayılovun məhkəmə qərarlarına məhəl qoymaması onun kimlərəsə arxayın olması ilə izah edilir. Borcular bildirildi ki, keçmiş deputat adətən himayədarı kimi keçmiş spiker Oktay Əsədovun adını hallandırır. Vaksinasiya tempimiz son dərəcə aşağıdır, artırılması lazımdır. Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Radiasiya Diagnostika Şöbəsinin müdiri Aydın Əliyev bu barədə Media Nöqtaz açıqlamasında deyib. Son məlumatlara görə 65 min nəfər artıq COVID-19-a qarşı peyvənd edilib. Kütləvi immuniteti inkişaf etdirmək üçün 100 qat daha çox insan peyvənd edilməlidir. 6 ayda 6 milyon insanın peyvənd edilməsinə yalnız bu yolla nail olmaq mümkündür. Onun sözlərinə görə mövcud templə vaksinasiya 5 il uzanacaq, bu da ölkəyə maddi zərər vuracaq. 6 ay ərzində əhalinin 65-70% üçün peyvəndlənmə prosesini başa çatdırmasaq, bu ölkəyə aylıq təqribən 5 milyon manat zərər vuracaq. Məsələ burasındadır ki, artıq 1-ci ayda peyvənd olunmuşları 7-ci ayda peyvənd etməliyik. Həkim 5 milyon manat rəqəminin necə ortaya çıxdığını da izah edib. Bu, 195 min doza vaksinin dəyəridir. Mövcud tempə görə 1 ayda peyvənd olunan 97.500 nəfər üçün 2 doza. Coronavac peyvəndinin bir dozası 15 dollara başa gəlir. 5 ildə artıq ödəniş 300 milyon manata çatacaq. Buna görə də qısa müddətdə mümkün qədər çox insanın vaksinasiya ola bilməsi üçün peyvəndlənmə prosesini sürətləndirmək məsləhətdir. Bu, karantin məhdudiyyətlərinin ən qısa müddətdə aradan qaldırılmasına imkan verəcək.
Xocalı aeroportunun yenidən açılması mümkündür, lakin o şərtlə ki, nəzarət Azərbaycanda olsun. Çünki Xocalı Azərbaycan ərazisidir və istər sülh məramlı olsun, istərsə də başqası. Rəsmi Bakının razılığı olmadan oradan heç bir uçuş gerçəkləşdirilə bilməz. Bu sözləri Xarnuqdaza sabiq Xarici İşlər Naziri politolog Tofiq Zülfüqarov Rusiya sülh məramlarının Xocalı aeroportunu açmaq istəməsi haqda yayılan xəbərləri şərh edərkən deyib. Politologun sözlərinə görə Xocalı aeroportunun açılması düşünülənin əksinə elə də problemli bir şey deyil. Problem yarada biləcək tək məsələ aeroporta nəzarətin kim tərəfindən ediləcəyidir. Yəni, bugün istənilən yol, aeroport, dəmir yolu və s. nəqliyyat vasitələri istismara verilə bilər. Bir halda ki, bunlara rəsmi Bakı nəzarət edəcək. Niyə narahat olaq? İndiki halda Rusiya sülh məramları Xocalı aeroportunun yenidən açılmasını istəyirlərsə, burada pis bir şey yoxdur. Bu tələbi edən tərəf yəqin anlayır ki, nəzarət və idarə də rəsmi Bakının tabiliyində olmalıdır. Bugün regionda yeni modern Füzuli aeroportu tikilir. Bununla paralel Xocalı aeroportunun da istifadəyə verilməsi ölkəmizə fayda verə bilər. Onsuz da gec-tez ölkədə kiçik təyyarə istehsalı və istifadəsi olmalıdır. Bir daha qeyd edirəm, Xocalı aeroportunun nəzarəti Azərbaycanda olduğu müddətdə onun yenidən istifadəyə verilməsi problemli bir şey deyil. Baş prokurorluq vətən müharibəsində döyüşərkən yaralanan Qazi Aydın Ağazadənin məhkəmə iclas zalında həbs edilməsi ilə bağlı məlumatlara aydınlıq gətirib. Milli.az xəbər verir ki, Baş prokurorluğun mətbuat xidmətinin yaydığı məlumatda deyilir. Müəyyən edilib ki, Cəlilabad rayon məhkəməsinin 2 fevral 2021-ci il tarixli hökmü ilə Aydın Ağazadə Cinayət Məcəlləsinin 234.2 satış məqsədi ilə narkotik maddələri daşıma, 177.2.1 oğurluq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə və 177.2.3-cü oğurluq yaşayış sahəsinə qanunsuz daxil olmaqla törədildikdə maddələri ilə təqsirləndirilərək 4 il 3 ay müddətinə azadlıqda məhrum etmə cəzasına məhkum edilib. Cinayət işi Baş Prokurorluğun rəhbərliyinin tapşırığı əsasında öyrənilərkən təqsirləndirilən şəxs Aydın Ağazadəyə elan edilmiş ittihamın məhkəmə istintaqı zamanı tam təsdiq edildiyi müəyyən edilib. Bununla belə təqsirləndirilən şəxs Aydın Ağazadənin vətən uğrunda gedən döyüşlərdə iştirakı göstərdiyi şücaətə görə dövlət təltiflərinə layiq görülməsi yüngülləşdirici hal kimi nəzərə alınmaqla Aydın Ağazadənin cəzasının yüngülləşdirilməsi məqsədi ilə Baş Prokurorun müavini tərəfindən 12 fevral 2021-ci il tarixində apellyasiya protesti verilib. Qeyd edək ki, Qazi Aydın Ağazadənin həbsi ilə bağlı məlumat dünən Qafqaz Info tərəfindən işıqlandırılıb. Azərbaycan rəsmi nümayəndəsinin ötən gün Xankəndidə keçirdiyi görüşlə bağlı artıq bəzi təfərrüfat aydınlaşmaqdadır. Axar.az xəbər verir ki, erməni mediasının ciddi cəhdlə bunu fərqli təqdim etməyə çalışsa da, əslində görüşün Qarabağdakı Rus sülh məramlı kontingentinin rəhbəri Rüstəm Muradovun iştirakı ilə Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armin Abazyanla baş tutduğu bir mənalıdır. Hələlik Azərbaycanın rəsmi nümayəndəsinin adı açıqlanmır, amma onun Armin Abazyanın azərbaycanlı həmkarı olması ehtimalı yüksəkdir. Erməni mediası ilə görüşün qeyri-siyasi olduğu vurğulanmışdı. Yəni Azərbaycan rəsmisinin erməni həmkarı ilə keçirdiyi görüşdə Artunyanın iştirakı ehtimalı ola bilər. Səbəb isə Artunyanda olan arxivdir. Məsələ bundadır ki, Azərbaycan hazırda ermənilərə Qarabağda döyüş meydanlarında öz meyitlərini yığmağa şərait yaradır. Erməni əsgər meyitlərini də tapdıqca düşmənə verir. Bunun əvəzində isə ermənilərdən artıq 1-ci Qarabağ savaşında itkin düşənlərin hesabı sorulur. Bunu erməni mediası da təsdiqləyir. Belə ki, görüşdə 90-cı illərdə itkin düşən azərbaycanlıların taliyi ilə bağlı məsələlərin müzakirə edildiyi bildirilib. Bu da nəticəsi, bugün rəsmi olaraq 90-cı illərdə itkin düşən 7 azərbaycanlının meydi bastırıldığı yerdən çıxarılaraq Azərbaycan tərəfinə təhvil verilib. Ancaq əlbəttə ki, bu görünəndir. Görünməyən isə 90-cı illərdə əsir və girov götürülən, öldürülüb kütləvi şəkildə bastırılan və ya hələ də əsir kimi saxlanılması ehtimal olunan azərbaycanlıların taliyi haqqında məlumatları almaq üçün Azərbaycan rəsmisinin tələbidir. Bu barədə hələlik heç bir açıqlama yoxdur. Azərbaycan dövləti 90-cı illərdə əsir və itkin kimi qeydə alınanların taliyinə aydınlıq gətirilməsi üçün fəaliyyətdədir. Bu mahiyyət etibarilə Azərbaycanın illər keçsə də heç bir vətəndaşının taliyinə biganə olmamayacağının nümayişidir. Necə ki illər sonra Azərbaycan işğal olunmuş torpaqlarına qayıtdı. Ermənilər bir daha qanmalıdırlar ki, heç bir cinayəti, heç bir işğalı, heç bir qanunsuzluğu Azərbaycan unutmur və unutmayacaq.
torpaqlar geri qayıdacaq, canilər cəzalanacaq, qanunsuzluğun layiqli cəzası olacaq. Hazırda 90-cı illərdə itkin düşənlərin gündəmə gətirilməsi və onların axtarışları isə Azərbaycan dövlətinin qüruru, şərəfi, qüdrətidir. Dövlət şərəfi, milli ləyaqəti olanlar bilirlər ki, hazırda Azərbaycanın apardığı bu siyasətin mahiyyəti nədir? Bundan Azərbaycan rəsmisinin Araiklə görüşməsi misalında siyasi informasiya düzəltmək və güya mövcudluqlarını qoruyub saxladıqlarını görüntüləmək istəyi isə ucuz təxribatdır. Araik Artvinyan cinayətkardır və mütləq Azərbaycan məhkəməsində mühakimə olunacaq. 90-cı illərdə itkin düşənlərini unutmayan bir dövlət Araik Artvinyanın cinayətlərini unutacaqmı? Vətən müharibəsində məğlubiyyəti ən ağır şəkildə dadan ermənilərin təxribat xarakterli addımlarının ardı arası kəsilmir. Onlar indi də Xocalıda 2000 nəfər üçün Yeni Daşaltı adlı kənd salmağa cəhd edirlər. Düşmən bununla paralel olaraq hazırda Azərbaycan ordusunun nəzarətində olmayan Qarabağın digər bölgələrində də tikinti inşaat işləri aparır. Ermənilər bununla Xocalıya, Xankəndiyə, o cümlədən Qarabağın hazırda ermənilər yaşayan ərazilərinə Azərbaycanlılar heç vaxt köçməyəcəyi rəyini yaratmağa çalışır. Maraqlıdır, doğrudan mı Azərbaycanlılar Xocalıya və Xankəndiyə köçməyəcək? Məsələni Yeni Sabah nöqtəzi şərh edən Milli Məclis deputatı Aqil Abbas bildirib ki, Azərbaycanlılar öz torpağına qayıdacaq və ermənilər də həmin ərazilərdə yalnız Azərbaycan vətəndaşı olaraq yaşayacaq. Niyə köçmürük? Əlbəttə Xocalıya da Xankəndiyə də köçəcəyik. Ermənilər də adam kimi yaşamaq istəsələr yaşayacaqlar, istəməsələr çıxıb Ermənistana gedəcəklər. Sadəcə onlar fors edirlər ki, Daşaltı kənti salırıq. Biz də Xocalını təzədən tikəcəyik. Əgər erməni orada bizim vətəndaş kimi yaşaya bilməzsə, rədd olub gedəcəklər. Burada ayrı söhbət ola bilməz. Biz qayıtmalıyıq, sadəcə zaman lazımdır. Yavaş-yavaş hər şey yoluna qoyulur, yollar çəkilir, xüsusi nümayəndəliklər təyin olunur və s. Millət vəkili Xocalıdakı taxta evlərin işğal dövründə tikildiyini vurğulayıb. 30 ildir ki, orada yaşayırdılar, evləri onda tikiblər. Biz Ağdamda, Füzulidə qəsəbə tikmişik. Onlar da 30 ildir Ermənistandan və digər yerlərdən gətirdikləri ilə özlərinə yaşamaq üçün ev tikiblər. İndi gələn gedəcək, qalan da qalacaq. Biz də gedib torpağımızda öz evimizi tikəcəyik.